Milli Elmlər Akademiyası Mərkəzi Elmi Kitabxanası və Macarıstanın ölkəmizdəki səfirliyi Azərbaycan dilli Vikipediyada Macarıstanla bağlı informasiyanın genişləndirilməsi mövzusunda 261+1 layihəsinin təqdimatını keçirib. Tədbirdə kitabxananın direktoru, tarix üzrə fəlsəfə doktoru Leyla İmanova birgə əməkdaşlıq çərçivəsində Georg Kazayinin şəxsi kitabxanasına Mərkəzi Elmi Kitabxana tərəfindən elektron kataloq və rəqəmsal bazanın təqdim edilməsini, Macarıstan prezidenti Janos Aderin qərarı əsasında hər iki ölkənin elmi-mədəni əlaqələrinin inkişafında xidmətlərinə görə Mərkəz Elmi Kitabxananın Macarıstanın Qızıl Xaç Ordeni ilə təltif edilməsini, Macarıstan Elmlər Akademiyası tərəfindən kitabxanaya tanınmış elmi jurnalların və Georg Kazayinin şəxsi kitabxanasının Türkologiyaya aid hissəsinin hədiyyə olunmasını yüksək qiymətləndirib. Macarıstan səfirliyinin dəstəyi ilə Macar şairi Miklos Radnotinin Bir Dəli Yağış şeir toplusunun təqdimatını və ümumilikdə Macar müəlliflərinin Azərbaycan dilinə tərcümələrini Georg Kazay Ev Kitabxanasının elektron kataloqunun Dünya İnformasiya Məkanına İnteqrasiyası istiqamətində əhəmiyyətli addımlar olaraq dəyərləndirib. Leyla İmanova Mərkəzi Elmi Kitabxananın Wikipedia Metodik Mərkəzinin Macarıstanla bağlı fəaliyyətindən də danışıb. Sonra Çırsadan Macarıstanın ölkəmizdəki səfiri Viktor Sedarkin iki tərəfli münasibətlərin Azərbaycan-Macarıstan elmi-mədəni əlaqələrinin inkişafına böyük töhfə verdiyini bildirib. Ötən müddət ərzində səfirliyin kitabxana ilə birgə təşkil etdiyi Macarıstan Türkologiyası və Azərbaycan mövzusunda konfransı, Bakıda Macarıstan günlərinin Macar yazıçısı İmre Madaçın İnsanın Faciəsi əsərinin və eyni adlı animasiya filminin Macarcadan Azərbaycan dilinə tərcüməsi və təqdimatı, türkolog Georg Kazayi, siyasi ictimai xadim İştvan Seçeni və Bəkir Çobanzadənin xatirəsinə həsr olunmuş tədbirləri xatırladıb. Daha sonra Akademiyanın vitse-prezidenti Akademik Sabi Bəli çıxış edərək Azərbaycan-Macarıstan iki tərəfli elmi-mədəni əlaqələrinin genişlənməsindən bəhs edib. Tədbirdə kitabxananın sərbəst ensiklopedik resurslar şöbəsinin əməkdaşları Mahirə Niftullayeva və Nuray Tanrıverdiyeva, Mərkəzi Elmi Kitabxana və Macarıstan səfirliyinin birgə əməkdaşlığı və 261+1 layihəsi mövzusunda təqdimatla çıxış ediblər. Nigar Abbasova, Hüseyn Bayramov, Vaqif Abzadə, Elm TV.